Ürüyübdür acı virüs dünyanı, bilirsən ki hələ yoxdur dərmanı. Dövlət sənə yaradıbdır imkanı, işə getməm, ye iş dincəl, kefdə qal. Ağrın alın bir caylıq evdə qayal. Səbirli ol, dözüm göstər tab elə. Ciddi yanaş arvad yazan tab elə. Çölə çıxma, bizi salmaz bilə. Müvəqqəti yev, küncə qısıl dibdə qal. Ağrın alın bir caylıq evdə qayal. Şükür eylə bu ölkədə bu vaxtda, bilirsəm nə baş verir qırağda. Görürsən ki darıxırsan otaqda, aşağı düş yuxarı çıx liftə qal. Ağrın alın bir caylıq evdə qayal.